Azərbaycanda 379 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. Bildirilib ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 1941 və 1956-cı il təvəllüdlü 2 nəfər vəfat edib. Hazırkı dövrdəki ölkəmizdə 7239 nəfərin koronavirus infeksiyasına yol xuması faktı müəyyən edilib. Onlardan 4024 nəfər müalicə olunaraq sağalıb. 84 nəfər vəfat edib. 3131 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 72 nəfərin vəziyyəti ağır, 86 nəfərin vəziyyəti Orta ağır qiymətləndirilir. Digərlərinin səhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 334863 test aparıldı.